Dilin Süleymanov deyiz 106. Bugünün cümləsi I rest my case, you can't dance. I rest my case istifadə olunan hazır qəlib bir cümlədir. Bunu belə də qəşəng praktikalı yadında saxla. Nədə istifadə olunur onu deyim sənə. Bax, biri ilə çıxmışsan yola. Deyirsən ki, bəs falan şeyi bacarırsan. O da başlayır mırıldanmağa üzüncə falan. O vaxtı falan şey eləmişdim. Sən də qayıdıb deyirsən ki, daha idlən bacarmıram da. Nə uzadırsan söhbəti. Mən də onu deyirəm də bacarmırsan. Mən də onu deyirəm də ifadəsi I rest my case-dir. Yaxşı? Super. You can't dance, yəni ki, you sən can't bacarmamaq. Bilməmək, dance, rəqs etmək deməkdir. You can't dance. Bacarmırsan oynamağı, sən neydi öyrü? I rest my case, you can't dance. Yəni ki, mən də onu deyirəm də oynamırsan, bacarmırsan da bu oynamaq. Eləmə də bunu da. İndi mən bu cümləni 3 dəfə səsləndirəcəm cümlələri. Sən də mənim səsimlə dinləyə-dinləyə bir 3 dəfə qəşəng gözümlə cümlələri izlə. Yaxşı? Açıqlama bölməsindən. I rest my case, you can't dance. I rest my case, you can't dance. I rest my case, you can't dance. Super! Gözlərini yum indi. Bu 2 dənə cümləni ən sevdiyin insana belə şən bir əhval ruhiyyə ilə dediyini xəyal elə. Yaxşı, hiss elə bunu. I rest my case, you can't dance. Super. İndi gözlərini ya, dilini dodaqların arasında dişləyirsən və bu cümləni bacardığın qədər yüksək sürətlə mənim aksentimi kopyalamağa çalışaraq deməyə çalış. I rest my case, on the fella. I rest my case, you can't dance. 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 Bu onda fədinən qəşək. O dilin qəşəyin məşğuləsində ləzətdir belə. Dedin? Super. Bu o I rest my case-i saxlayırsan olduğu kimi. O you can't dance-in axırındakı dance var ha. Onun istədiyin feilinə əvəzilə. Bəşə praktik elə, ləzənginləşdirin. Bu günə qədər 105 dənə qəşək dilin Süleymanov paylaşmışam. Oradakı öyrəndiyin cümlələrdən istifadə edib, ikinci cümləni dəyişib, I rest my case-in birləşdirib, baba cümlələr qurub praktik eləyə bilərsən. Yaxşı, bu gün də daxil olmaqla 3 gün boyunca hər axşam yatmazdan öncə 20-30 dəfə bunu elə, lüğətini mütləq zənginləşdir. Yaxşı, təkcə praktik eləmiş olmadı, sözlərin də, lüğətin də zənginləşsin. Sabah bir ingilisdən, George-dan, Michael-dan biri qabağına çıxanda bir iki kəlmə deməyə sözün olsun. Yaxşı, qəşək, ləzzətli. Bugünlük bu videoluq isə səninlə sağollaşıram. Sabah növbəti deyilin Süleymanov da yəndiyiz, 107-də sənin qulaqlarında, mənim səsində və bizim ürəklərimizdə. Görüşənə dək, diqqət əl özünə. Məlimi sən çox istəyir. Gecən xeyrə.